Bu insanlar düşünürler mi ki, sabah Vahid Əhmədov lazım olanda kim çıxacaq onların qarşısına? Bax, bugün Vahid Əhmədovu qaralayanlar mı çıxacaq? Onların cəsarət çatacaq mı? Niyə bu adamlar Erkin Qədirlinin demiş olduğu həmin sözlərə bir ayrı cür reaksiya verdilər, Vahid Əhmədovun dediyinə tamamilə başqa cür? Bax, Erkin Qədirli də həmin sözü demişdi. Demişdi ki, demokratik proses yoxdur, seçki yoxdur. Seçki olsa demək olar ki, kim halal mandat kazanıb, neyse belə bir şey demişdi, eyni ilə. Ola tut demişti. Demiştim ben de təyin olunmuşam. Mən də təyin olunmuşam, bəli. Yani belə qəribə bir vəziyyət alınır. Bir daha deyirəm ki, sanki hamını gözdən salmaq lazımdır, hamını aşağılamaq lazımdır, hamını xalqın gözündən salmaq lazımdır. Nəticə